Rusiya nə qədər desə də ki, Ukrayna müharibəsi onların iqtisadiyyatına, ordusunun vəziyyətinə ciddi təsir etmir, etməyəcək. Bu sadəcə hekayədir. Rəsmi Moskva çox yaxşı bilir ki, müharibə daha da uzanacağı təqdirdə nə ordusundan əvvəlki əsər qalacaq, nə də iqtisadi imkanları rəvac verəcək ki, Ukrayna ilə müharibəni istədikləri kimi bitirə bilsinlər. Avropanın şərqində proqnozların əksinə olaraq günü-gündən daha da qızışan müharibə kollektiv qəribi, ABŞ-ın planlarına daha çox xidmət edir. Bu nəticə etibarilə Rusiyanın gücdən salınması və onun hegemonluğuna ən azı uzun illər son qoymaq məqsədilə gəlinmiş qərardır. Bunun nəticəsidir ki, Putinin təbiri ilə desə kollektiv qərbi müharibənin başladığı gündən bəri Rusiyaya qarşı nə az, nə çox 11160 sanksiya qərarı mövcuddur. Kremlin hər şeyin fərqindədir, amma geç. Bir neçə gün öncəyə nəzər salaq. Rusiya Dövlət Duması tətilə çıxmazdan öncə Vladimir Putinin parlamentdəki fraksiya liderlərini Kremlə qəbul edərkən bu görüş vasitəsilə Rusiya və dünya ictimaiyyətinə bəzi mesajlar göndərməsi diqqətdən yayınmadı. Kremlin rəhbəri burada müharibənin başladığı gündən bu yana ilk dəfə bəzi etirafları ilə diqqət mərkəzinə düşdü.